Salam, bu videoda yeni test toplusundan kvadrat köklər həqiqi üstü qüvvət bölməsindən kəsrlərin ixtisari ifadələrin sadələşdirilməsi və ədədi qiymətinin tapılması mövzusunun misallarının davamını izah edəcəm. Keçən videomuzda 1-dən 60-a qədər misallarını izah eləmişdim. İndi 61-dən başlayaq. 61-də deyir ki, A böl B nisbəti 2-də 1 olarsa, bizə belə bir ifadə verir və bu ifadəni sadələşdirin deyir. 2A plus B çıxılsın kök altında B minus A. Məxrəcdə isə kök altında 14A plus B plus kök altında A plus 4B ifadəsini sadələşdirmək lazımdır. Bu ifadəni asan yolundan, burada A böl B nisbəti 2-də 1 deyirsə, buradan tənasüb yolu ilə B-ni 1-ə vururuq, A-nı da 2-yə vururuq. Tənasüblə tapırıq ki, B bərabərdir 2A-ya. Və bizə verilən bu ifadədə B-lərin yerinə 2A qoyuruq və başlayırıq hesablamağa. Kök altında 2A plus B-nin yerinə də qoyuruq 2A. Daha sonra çıxılsın, kök altında B-nin yerinə qoyuruq 2A, çıxılsın A. Məxrəzdə olur 14A plus 2A. B-lərin yerinə deməli 2A qoyuruq. Üstə gəl 4-ü də 2A-ya vuranda eləyir 8A. Bərabərdir. İndi sürətdə nə alınır? 2A plus 2A eləyir 4A. Çıxılsın. 2A-dan A-nı çıxanda A. Məxrəzdə də olur. 14A üstə gəl 2A eləyir 16A. Plus 9A. Bərabərdir. İndi sürətdə baxırıq. 4-dən nə çıxır kök olaraq? 2 çıxır. 2 kök altında A, çıxılsın kök altında A. Məxrəcdə 16-dan kök 4 çıxır, A-dan heç nə çıxmır, yenə qaldı, üstə gəl. 9-dan da kök 3 çıxır, kök altında A. Bərabərdir. Sürəti sadələ hesablasaq, 2 kök altında A-dan kök altında A-nın çıxanda qalır kök altında A. Məxrəcdə 4 kök altında A-nın üstə 3 kök altında A gələndə eləyir 7 kök altında A. Kök altında A-lar ixtisar gedir, cavab da qalır 7-də 1. Deməli, baxın bu şəkildə. Doğru cavab olur 7-də 1. Baxaq görək, hansı variantı uyğun gəlir. 61-də doğru cavab olur D variantı. 62 də bu şəkildə həll olunur. 63-ə baxaq. 63-də belə bir misal verib ki, x plus 3 kök altında x, y plus 2y ifadəsini hansı şəkildə göstərin? X də müsbətdir, y də müsbətdir. Deməli, x-i biz kök altında x-in kvadratı kimi yazsaq, y-i də kök altında y-in kvadratı kimi yazsaq, bunu biz biraz dəyişiklik aparmaqla deməli, nə edə bilərik? Qruplara ayıra bilərik və hansı şəkildə göstərə bilərik. Deyək ki, bu şəkildə yazaq. Yazaq kök altında x-in kvadratı plus 3xy-i parçalara ayıraq da, 2 toplananın cəmi şəkildə yazaq. Yazaq kök altında x, y plus 2 kök altında x, y şəklində. Plus 2 kök altında y-in kvadratı. Bərabərdir. İndi bu ikisindən ortaq vuruq nədir? Kök altında x, mötəzə xaricinə çıxartsaq, mötəzə içərisində qalar kök altında x plus kök altında y. Bu ikisindən bəs ortaq vuruq nədir? 2 kök altında y-dir. Mötəzə içərisində nə qalar? Kök altında x plus kök altında y qalar. Bərabərdir. İndi baxırıq. Yenə x plus y-lər ortaqdır. Çıxardırıq mötəzə xaricinə. Mötəzə xaricinə çıxardanda qalır burada kök altında x plus kök altında y. Digər mötəzədə isə qalır kök altında x plus 2 kök altında y. Baxın bu şəkildə hansı şəklində göstərmiş olduq. Baxaq görək hansı varianta uyğun gəlir. 63-də deməli burada yoxdur. Növbəti səhifədə baxaq. Doğru cavab C variantıdır. 64 də bu şəkildə həll olunur. 65-ə baxaq. 65-də veribdir bizə ki, kök altında 8-ci dərəcədən 3 bərabərdir A plus 1 olarsa, kök altında 8-ci dərəcədən 3 plus 1, kök altında 4-cü dərəcədən 3 plus 1, kök altında 3 plus 1 ifadəsinin qiymətini tapın.
Bu misalı hesaplamaq üçün biz bu ifadəni kök adda 8-ci dərəcədən 3 minus 1-ə vurub bölək. Nəyə görə bunu elədik? Bu ifadəni sadələşdirmək üçün. Baxın, indi burada bununla bunu A çıx B, A plus B kimi bir-birinə vurub müxtəsər vurma üstünə görə bağlasaq, onda bu ifadə nə olacaq? Kök adda 8-ci dərəcədən 3-ü, kök adda 8-ci dərəcədən 3-ə vurduqda, kök adda 4-cü dərəcədən 3 alınır. 1-i də 1-ə vuranda çıx 1. İndi növbətləri yazaq. Yerdə qaldı bunlar. Məxrəz olduğu kimi qaldı. İndi, baxın indi bununla bunu kök adda 4-cü dərəcədən 3 çıx 1, vurulsun kök adda 4-cü dərəcədən 3 plus 1. Bu da A minus 1, deməli A minus B, A plus B kimi yenə də A kvadratı çıx B kvadratı şəklində yaza bilərik onda. Kök adda 4-cü dərəcədən 3-ü, kök adda 4-cü dərəcədən 3-ə vurduqda kök adda 3 qalır, burada 2-ci dərəcədən o da yazılmır, çıx 1. Bunu da vururuq kök adda 3 plus 1-ə. Yerdə qaldı da. Məxrəzdə nə qaldı? Kök adda 8-ci dərəcədən 3 minus 1 bərabərdir. İndi yenə surətdə həmin ifadəni aldıq. A minus B, A plus B. Onu A kvadrat çıx B kvadrat kimi yazsaq. Kök adda 3-ün kvadratı edir 3, çıx 1-in də kvadratı 1. Məxrəzdə kök adda 8-ci dərəcədən 3 minus 1. Kök adda 8-ci dərəcədən 3-ün qiyməti nə idir? A plus 1. Yerinə qoyuruq məxrəzdə A plus 1. Çıx 1, bu çıx 1 budur. Çıx 1, surətdə nə qalır? 3-dən 1 çıxanda 2. Məxrəzdə 1-dən 1 çıxanda 0, 2 böl A. Doğru cavab deməli, 2 böl A-ya bərabərdir. Baxıq görək, hansı variantı uyğun gəlir. Deməli, doğru cavab 65-də olur, Y variantı. Daha sonra 66. 66-ya baxaq. 66-da belə bir ifadə verib ki, A bərabərdir kök adda 2 plus kök adda 5 olarsa, kök adda 20-ni A ilə ifadə edin. Gəlin burada biz hər tərəfi kvadrata yüksəldək. Onda alarıq ki, A kvadratı bərabərdir. Burada da kökün daxili müsbət olduğuna görə, deməli, köklər kvadrat kökə aparır, qalır elə 2 plus kök adda 5. İndi, Niyə? Yenə də hər tərəfi kvadrata yüksəldək. Daha doğrusu, artıq ehtiyac yoxdur hər tərəfi kvadrata yüksəltməyə. Çünki kök adda 20 nəyə bərabərdir? Kök adda 20-ni biz yazsaq ki, kök adda 4 vur 5, bundan çıxacaq 2 kök adda 5. Elə? Bizdə də burada kök adda 5-imiz var. Bunu 2 kök adda 5 eləmək üçün hər tərəfi 2-yə vuraq. Olacaq 2A kvadratı bərabərdir. Bunu da 2-yə vuranda 2-2-yə 4 plus 2 kök adda 5. Bu 2 kök adda 5 elə kök adda 20-dir. Buradan biz 2 kök adda 5-i tapsaq, bu bərabərdir nəyə? 2A kvadratı çıxılsın 4-də. 2 kök adda 5 elə kök adda 20-dən. Yəni, kök adda 20 bərabərdir. 2A kvadratı çıx 4-də. Və salam. Doğru cavab olur. 66-dan Y variantı. 67-yə baxaq. 67-də belə bir ifadə verib ki, A 2-dən kiçik olduqda kök adda A çıx 2-nin kvadratı çıxılsın, kök adda 3-cü dərəcədən A çıx 2-nin kubu, məxrəzdə isə 2 çıx A veribdir. Bərabərdir. Surətdə indi cüt dərəcədən olduğuna görə burada çıxır modulda A çıx 2 çıxılsın, tək dərəcədən olduğuna görə A çıx 2 elə özü çıxır. Məxrəzdə də 2 çıx A. İndi baxırıq. A 2-dən kiçikdir. 2-dən kiçik olduqda A çıx 2 ifadəsi mənfi qiymət alır. Ona görə də moduldan yerlərini dəyişib çıxardırıq. Və yaxud da qarşıya mənfi atıb çıxardırıq. Çıxılsın. Burada da mötərizəni açanda mənfi mənfiyə təsir edir. A plus 2 olur. Məxrəzdə də 2 minus A. Surətdə indi nə olur? 2 üstə 2 gələndə 4 minus 2A. Məxrəzdə də 2 minus A. Surətdən 2-ni mötərizə xaricinə çıxartsaq. 2 minus A, məxrəzə də 2 minus A. 2 minus A-lar ixtisar gedir və doğru cavab qalır 2. Baxaq görək, hansı variantı uyğun gəlir.
67-də doğru cavab A variantı. Daha sonra 68-ə baxaq. 68-ə belə bir ifadə verib. 11 çıxılsın, kök altı 11. Üstə gəl, məxrəc də 11, kök altı 6 çıxılsın. 6 kök altı 11. Surətdə isə 5 kök altı 66 verib. Çıxılsın, kök altı 6. İfadəsinin qiymətini tapın. Bu ifadəni əvvəlcə sadələşdirmə aparaq. 11 çıx kök altı 11 olduğu kimi qalır. Plus 5 kök altı 66. Məxrəcdən ortaq vuruq olaraq mötərizə xaricdə nə çıxarda bilərik? Baxın, əgər biz kənarda göstərim 11 kök altı 6 çıxılsın 6 kök altı 11-i yazsaq ki, 11-i kvadrata yüksəldib kökün altına salsaq 6. Daha sonra 6-nı da kvadrata yüksəldib kökün altına salsaq. Buradan mötərizə xaricinə baxın 11 vur 6, 11 vur 6 nə eləyir? 66. Kök altı 66-nı mötərizə xaricinə çıxarda bilərik. Mötərizə xaricinə çıxardığında kök altı 66-nı burada qalır kök altı 11, çıx burada da qalır kök altı 6. Baxın bu ifadə. İndi deməli biz buradan kök altı 66-nı mötərizə xaricinə çıxarda bilərik. Gəlin çıxardaq kök altı 66-nı mötərizə xaricinə. Məxrəcdə kök altı 66-nı çıxartdıq. Dedik ki, kökün içində nə qaldı? Kök altı 11 çıx, kök altı 6. Çıxılsın kök altı 6. Bərabərdir. Kök altı 66-lar ixtisar getdi. Burada qaldı 11 çıx, kök altı 11. Üstə gəl. 5 bölünsün. Məxrəcdə kök altı 11 çıx, kök altı 6 qalıbdı. İndi gəlin, məxrəcin əsnaqdan azad eləmək üçün məxrəcin qoşmasına bırax məxrəci. Bu məxrəcin də qoşması kök altı 11 plus kök altı 6-dır. Həm surəti vururuq, həm məxrəci. Kök altı 11 plus kök altı 6-ya vurduq və böldük. Çıxılsın kök altı 6. Bərabərdir. 11 çıxılsın kök altı 11. Üstə gəl. Məxrəci A çıx B, A plus B kimi. A kvadratı çıx B kvadratı şəklində yazırıq. Kök altı 11-in kvadratı 11 çıx. Kök altı 6-in kvadratı 6. Surətdə də qaldı 5 kök altı 11 plus kök altı 6. Çıxılsın kök altı 6 bərabərdir. 11-dən 6 çıxanda 5 eləyir. 5 ilə 5 ixtisar gedir. Nə qalır? 11 çıx kök altı 11. Üstə gəl. Surətdə nə qaldı? Kök altı 11 plus kök altı 6 çıx kök altı 6 bərabərdir. Kök altı 6-dan kök altı 6-nı çıxanda 0 verir. Kök altı 11-dən kök altı 11-i çıxanda 0 verir və doğru cavab qalır 11. Baxın bu şəkildə həll elədik. Baxaq, deməli, 68-də doğru cavab olur C variantı. 69-da bu şəkildə həll olunur. Daha sonra 70-ə baxaq. 70-də belə bir ifadə verib. 2 kök altı 2, kök altı 7 plus 4 kök altı 3. Üstə gəl, 7 minus kök altı 3 ifadəsinin qiymətini tapın. Burada indi. Kök altı 2 olduğu kimi qalsın. 7 plus 4 kök altı 3-ü müxtəsər vurma düsturuna görə yazsaq. Necə yaza bilərik? 2 plus kök altı 3-ün kvadratı kimi yaza bilərik. Çünki bunu açanda gəlib 7 plus 4 kök altı 3 verəcək. Birincin kvadratı edir 4, ikincin kvadratı edir 3. 4 üstə gəlib 3 edir 7. Birinci ilə ikinci arasının iki misli də 2 kök altı 3-ü 2-yə vuranda 4 kök altı 3 verdi. Bu şəkildə yazdıq. Yerdə qalanları olduğu kimi yazırıq. Bərabərdir. İndi nə edirik? Bərabərdir. Kök altı 2. İndi 2 plus kök altı 3-ün kvadratından nə çıxır? Müsbət ədəddir də elə özü çıxır. 2 plus kök altı 3 çıxdı özü. Plus 7 minus kök altı 3 bərabərdir. İndi bunu yazsaq, mürtəzəni vurub açsaq 4 plus 2 kök altı 3 deməkdir bu. Bəs 4 plus kök altı 3-ü müxtəsər vurma düsturuna görə necə yaza bilərik? 1 plus kök altı 3-ün kvadratı şəklində yaza bilərik. Çünki bunu açdıqda 4 plus 2 kök altı 3 verəcək. Üstə gəl 7 minus kök altı 3 bərabərdir. Deməli, kökün 6 müsbətdir, 1 plus kök altı 3 müsbətdir. Elə özü çıxır 1 plus kök altı 3 plus 7 minus kök altı 3 bərabərdir. Kök altı 3-lər çıxanda 0 verir və 1 plus 7 cavab qalır 8. Baxın bu şəkildə. Deməli, 70-də doğru cavab oldu D variantı.
Daha sonra 71'ə baxaq. 71'də belə bir ifadə verib. Kök altda 3-cü dərəcədən 4 plus kök altda 2. Məxrəcə isə verib kök altda 6-cı dərəcədən 2 plus 1. Bərabərdir. Əvvəlcə gəlin bunu bir kökün altında yazaq. Yaza bilərik də bir kökün altında. Baxın bu şəkildə. İndi surətdən kök altda 2-ni mötəzə xaricinə çıxardıram. Mötəzin içərisində nə qalır? Deyirsiniz ki, burada nə qalır? Tapmaq biraz çətindir. Necə tapın? Baxın, kök altda 3-cü dərəcədən 4-dən mötəzə xaricinə kök altda 2-ni çıxardıram da. Kök altda 3-cü dərəcədən 4 nə deməkdir? Kök altda 3-cü dərəcədən 2-nin kvadratı. Yəni, 2 üstü 3-də 2 deməkdir. Mən bundan kök altda 2-ni mötəzə xaricinə çıxardıramsa, 3-də 2, kök altda 2-nin dərəcəsi necədir? 2-də 1. Çıxıram üstü 2-də 1. Görək nə qalır? 2 üstü, ortaq məxrəc 6, 6-nı 2-yə böndə 4, minus 3. Baxın, 2 üstü 6-da 1. Yəni, kök altda 2-ni mən burada mötəzə xaricinə çıxartsam, mötəzə içərisində 6-cı dərəcədən 2 qalacaq. Plus 1. Məxrəc nədir? Kök altda 6-cı dərəcədən 2 plus 1. Bunlar ixtisar gedir və cavab qalır kök altda 2. Bu nədir? Kök altda dərəcələr bir-birinə vurub yazırıq da. 4-cü dərəcədən 2. Doğru cavab, deməli, 71-də olur B variantı. İndi baxaq, 72-də bu şəkildə həll olunur. Baxaq 73-ə. 73-də bu ifadənin qiymətində belə bir ifadə verib. 1 bölünsün kök altda 12 plus kök altda 27 minus 5 kök altda 2 çıxılsın. 1 bölünsün kök altda 3 plus kök altda 48 plus 5 kök altda 2 daha sonra verib çıxılsın. 4 bölünsün 5 kök altda 2. Deməli, biraz sadələşdirmə aparaq. Bərabərdir. 1 bölünsün. Kök altda 12-ni necə yaza bilərik? Kök altda 4 vur 3 kimi yazsaq, 4-dən də 2 çıxır kök. 2 kök altda 3. Plus, kök altda 27-ni də kök altda 9 vur 3 kimi yazsaq, 9-dan da 3 çıxsa, 3 kök altda 3. Minus, 5 kök altda 2. Daha sonra çıxılsın, 1 bölünsün, kök altda 3 olduğu kimi qalır. Plus, kök altda 48-i, kök altda 16 vur 3 kimi yazsaq. 16-dan 4 çıxar kök, qalar 4 kök altda 3. Üstə gəl, 5 kök altda 2. Çıxılsın, 4 bölünsün, 5 kök altda 2 bərabərdir. 2 kök altda 3-ün üstə 3 kök altda 3 gələndə eləyir, 5 kök altda 3 vurulsun, çıxılsın, 5 kök altda 2. Surətdə də 1. Çıxılsın, 1 bölünsün, 5 kök altda 3. Kök altda 3-ün üstə 4 kök altda 3 gələndə 5 kök altda 3. Plus 5 kök altda 2. Çıxılsın, 4 bölünsün, 5 kök altda 2. Bərabərdir. İndi buradan ortaq məxrəz gətirək, tapaq. 1 bölünsün. Buradan 5-i mötəzə xaricinə çıxardaq. Hələ ki, biraz da sadələşdirək. Kök altda 3 çıxılsın, kök altda 2. Çıxılsın, 1 bölünsün, 5. Kök altda 3 plus kök altda 2. Çıxılsın, 4 bölünsün, kök altda 2. 5 kök altda 2 daha doğrusu. İndi bunu biraz sadələşdirdik. Ortaq vuruq nə olar? Mötəzə xaricinə çıxartmaq üçün. 5-lər hamısında var. 5, kök altda 2, mötəzə içərisində də kök altda 3 minus kök altda 2 vurulsun, kök altda 3 plus kök altda 2. Bu bizim ortaq məxrəcimiz. İndi bunu böləndə, bu birinci kəsrin məxrəcinə qalır nə surətdə? Kök altda 2 vurulsun, kök altda 3 plus kök altda 2 çıxılsın. Bunu böləndə ikinci kəsrin məxrəcinə surətdə nə qalır? Kök altda 2 vurulsun, kök altda 3 minus kök altda 2. Bunu böləndə 3-cü kəsrin məxrəcinə surətdə qalır. 4 vurulsun, kök altda 3 çıxılsın, kök altda 2 vurulsun, kök altda 3 plus kök altda 2.
Baxın bu şəkildə. İndi sadələşdirmə aparaq. Məxrəcdən 5 kökətdə 2 vurulsun. A çıx B, A plus B kimi. A kvadrat çıx B kvadrat yazırıq. A mut kökətdə 3-dür. Kökətdə 3-ün kvadratı eləyir. 3 çıxılsın. Kökətdə 2-nin kvadratı 2. Surətdə mörtəzəni vurub açıq. Kökətdə 2-ni kökətdə 3-ə vuranda kökətdə 6. Üstə gəl. Kökətdə 2-ni kökətdə 2-ə vuranda 2. Çıxılsın. Kökətdə 2-ni kökətdə 3-ə vuranda kökətdə 6. Kökətdə 2-ni kökətdə 2-yə vuranda mənfi də təsir eləyir. Olur plus 2. İndi digər kökətdə 3 vur kökətdə 2 vurulsun kökətdə 3 plus kökətdə bu 1 verdi də bizə. 1-i də 4-ə vuranda eləyir 4. Bərabərdir. Kökətdə 6-la ixtisar getdi. Məxrəcdə qaldı 5 kökətdə 2. Çünki 3 çıx 2, 1 verir. Sürətdə qaldı 2 plus 2, 4. 4-dən də 4 çıxanda 0. Deməli, doğru cavab oldu. 0-ı da 5 kökətdə 2-yə böldükdə cavab 0-a bərabər oldu. Baxın, bu şəkildə yazdıq. Baxıq görək, doğru variant hansıdır? 73-ü yazırdıq. 73-də doğru cavab olur C variantı. 74-də bu şəkildə həll olunur. 75-ə baxaq. 75-də belə bir ifadə veribdir. Kökətdə 7-ci dərəcədən çıxılsın, kökətdə 3. Vurulsun, kökətdə 4-cü dərəcədən 10 plus 2 kökətdə 21. İfadəsinin qiymətini hesablayın. Bərabərdir. Birinci kökü olduğu kimi saxlayaq. İkincini, 4. Kökün daxilindəki ifadəni müxtəsar vurma düsturuna görə necə yaza bilərik? Kökətdə 7 plus kökətdə 3-ün kvadrat şəklində yaza bilərik. Çünki bunun açılışı kökətdə 7-nin kvadratı 7, kökətdə 3-ün kvadratı 3. 7 plus 3, 10. Birinci ilə ikinci açının iki misli və 2 kökətdə 21. Verir həmin ifadəni. İndi qaldı nə? Bu yenə olduğu kimi qalır. İkinci ifadə kvadratla bu nisbət bölünür. Bir dənə ikinci dərəcədən qalır. Kökətdə 7-ci dərəcədən, daha doğrusu kökətdə 7 plus kökətdə 3 bərabərdir. İndi bunu biz bir kökün altında yaza bilərik. Hasildir. İkinci dərəcədən də hər ikisi. Nəyə bilərik? Bir kökün altında yazdıq. Bu da bərabərdir nəyə? Kökətdə açıq bir A plus B kimi yazırıq. Kökətdə 7-nin kökətdə 7-yə vuranda 7, çıx kökətdə 3-ü kökətdə 3-ə vuranda 3. Bu da bərabərdir kökətdə 4, kökətdə 4-dən də kök 2 çıxır. Baxın bu şəkildə. Deməli, baxırıq, 75-də doğru cavab olur D variantı. 76-da bu şəkildə həll olunur. 77-yə baxaq. 77-də deyir ki, ifadələrdən hansının qiyməti, hansıların qiyməti rəsionaldır. Əvvəlcə, hər bir ifadəni biraz sadələşdirək, görək, irrasionallıqdan azad olur. Burada A bəndində, A-da məxrəci irrasionallıqdan azad etmək üçün sürət və məxrəci məxrəcin qoşmasına vururuq. 2 çıx kökətdə 5-in qoşması 2 plus kökətdə 5-dir. Sürəti də vururuq məxrəci də. İndi bərabərdir. Kökətdə 5 plus sürətdə nə qaldı? 2 kökətdə 5. Məxrəcdə isə 2-ni 2-yə vuranda 4. 4-dən də 4 çıx kökətdə 5-də kökətdə 5-yə vuranda 5. Açıq bir A plus B kimi açdıqda. Oldu kökətdə 5. Məxrəc oldu mənfi 1. 2 plus kökətdə 5-də mənfi 1-ə böldükdə çıx 2 çıx kökətdə 5. Kökətdə 5-lər çıxanda 0 verir və cavab qalır mənfi 2. Gördünüz, cavab irrasional ədəd olmadı. Ona görə də A deməli irrasional ədəd deyil. İndi B-yə baxırıq. B bərabərdir nəyə? Kökətdə 3. Baxaq, çıxılsın. 1 bölünsün, 2 çıxılsın, kökətdə 3. Baxın bu şəkildə. Bərabərdir. İndi nə edirik? Kökətdə 3. Çıxılsın, yenə məxrəci irrasionallıqdan azad eləmək üçün məxrəcin qoşmasına vururuq. 2 çıx kökətdə 3-ün qoşması 2 plus kökətdə 3-dür. Bərabərdir. Kökətdə 3 çıxılsın. Sürətdə nə qalır? 2 plus kökətdə 3. Məxrəcdə açıq bir A plus 5 kimi açıq. 2-nin 2-yə 4. Çıx kökətdə 3-ü kökətdə 3-ə vuranda 3. Bərabərdir. Kökətdə 3 çıxılsın. Məxrəc 1 verdi.
Bu mənfi də təsir edəndə bu da mənfiyə çevrilir. 2 çıx kökətdə 3 olur. Kökətdə 3-lər çıxanda 0. Cavab qaldım mənfi 2. B bəndi də gördünüz cavab irrasional ədəd olmadı. İndi bir dənə C-ni yoxlayaq. Kökətdə 6 plus 2 bölünsün kökətdə 6 plus 2. Aha, yazaq. Kökətdə 6 plus 2 bölünsün kökətdə 6 plus 2 bərabərdir. Yenə məxrəci rəsiyyatdan azad eləmək üçün sürət və məxrəci məxrəcin qoşmasına bulur. Bu məxrəcin də qoşması kökətdə 6 plus 2-nin qoşması kökətdə 6 minus 2-dir. Sürətdə də olur. Kökətdə 6 minus 2-yə vurduq. Bərabərdir. Kökətdə 6 üstə gəl. Məxrəcdə nə qaldı? Kökətdə 6-nı kökətdə 6-yə vuranda 6. 2-ni 2-yə vuranda çıx 4. Sürətdə də 2 kökətdə 6 minus 2. Məxrəc 6-dan 4 çıxanda 2 edir. 2 ilə bu 2 ixtisar gedir. Qalır nə? Kökətdə 6 plus kökətdə 6 minus 2. Doğru cavab olur. 2 kökətdə 6 minus 2. Gördüyünüz kimi burada kökətdə 6 var. Kökətdə 6 irrasional ədəddir. Ona görə də deməli, C-nin cavabı irrasional olacaq. 2-ni irrasional dedə buranda irrasional dedə eləyəcək. Ona da 2-ni çıxanda cavab irrasional alınacaq. Ona görə də C bəndi irrasionaldır. Deməli, irrasional olmayan A və B oldu. Baxa görə hansı variantı uyğun gəlir? Doğru cavab 77-də olur D variantı. Üzr istəyirəm, burada səhv demişəm. Bizdən hansı irrasionaldır soruşur? Mən rasionalları seçdim A və B. Amma bizdə sual olaraq hansı irrasionaldır soruşur? İrrasional, rasional olanlar A ilə B-dir. İrrasional olan bir dənə C variantıdır. Deməli, onda 77-də doğru cavab olacaq A variantı. Yalnız C irrasionaldır. 78-də də bu cür həll olunur. Sadəcə burada rasional olan variantı soruşur. Baxa 79-a. 79-da belə bir ifadə verib ki, modulda A böyük bərabərdir 1 olduqda, kökətdə 1 çıxılsın 2 bölə plus 1 bölünsün A kvadratı, çıxılsın kökətdə 1 plus 2 bölə plus 1 böl A kvadratı. İfadəsini sadələşdirim. Əvvəlcə gəlin, ortaq məxrəcə gətirək. Ortaq məxrəc A kvadratdır. A kvadratın bu məxrəci 1-dir. 1-ə böldükdə edir burada A kvadratı çıxılsın 2A plus 1. Çıxılsın, digər deməli, kökün altında ortaq məxrəcə gətirək. Ortaq məxrəcə A kvadratı sürətdə qalır. A kvadratı plus 2A plus 1 bərabərdir. İndi burada A kvadratı surət hansı müxtəsər modusunun açılışıdır? A açıq 1-in kvadratının açılışıdır. Çıxılsın kökətdə. Burada isə surət A plus 1-in kvadratının açılışıdır. İndi surətdən, deməli, köklər bir-birindən kvadratla kök geçsə, surətdən modulda A açıq 1 qalır. Cüt qüvvət olduğuna görə modulda çıxardırıq. Məxrəcə isə modul A çıxılsın. Həmçinin burada modulda A plus 1, məxrəcə isə modul A qalır. İndi A-nın işarəsini təyin eləməliyik ki, görək A necə qiymətlər alır. Bizə burada bunun üçün şərt verib ki, modulda A böyük bərabərdir 1-dən. Modulda böyük bərabərdir 1-dən. Bu nə cür həll olunur? Yəni A 1-dən böyük bərabərdir ya da A kiçik bərabərdir mənfi 1-dən. Yəni, ya A 1-dən böyük bərabər, 1 müsbət sonsuzluq qiymət alır, ya da deməli, mənfi sonsuzluq, mənfi 1 bu qiymətlər alır. İndi, hər iki hal üçün yoxlayaq. Əvvəlcə, 1 müsbət sonsuzluq olan hal üçün yoxlayaq. A deyək ki, 1-dən böyükdür. Onda A 1-dən böyükdürsə, A çıx 1 müsbət qiymət alır. Ona görə də sürət olduğu kimi çıxdı, oldu A çıx 1. Məxrəc də müsbətdir, müsbətdir, A çıxır. Burada da məxrəc müsbətdir, A çıxır. A plus 1-də, 1-dən böyük qiymət aldıqda A müsbətdir. Olduğu kimi qaldı. İndi ortaq məxrəcə gətsək A, sürətdə qalır A çıx 1, çıxılsın A çıx 1. Deməli, A çıx 1-lə ixtisar gedir, cavab qalır mənfi 2 böl A. Bu, deməli, A-nın 1 müsbət sonsuzluq olan hal üçündür. İndi A 1-də dedik nə alır? Mənfi sonsuzluq, mənfi 1 aralığında qiymət alır. İndi bu hal üçün yazaq.
A mənfi sonsuzluq mənfi 1. Bu hal üçün A çıx 1. Necə qiymət alır? Mənfi qiymət alır. Ona görə də qarşıya mənfi atıb çıxardırıq. Ya da yerlərini dəyişirik. 1 çıxa yazdıq. Məxrəzdə isə mənfi A. A mənfi də axı. Mənfi atdıq, çıxartdıq. Sonra buradan A plus 1. A mənfi sonsuzluq 1 aralığında A plus 1 ifadəsinin qiyməti mənfi qiymət alır. Ona görə də qarşıya mənfi atıb çıxardırıq. O qarşıya mənfi də bu mənfiyə təsir edir. Burada olur üstə gəl. A plus 1 məxrəzə də mənfi A. Bərabərdir. Ortaq məxrəz nə eləyir? Mənfi A eləyir ortaq məxrəzə. Sürətdə qalır 1 çıx A plus A plus 1. A'lar ixtisar getdi və cavab qaldı. 2 bölünsün mənfi A. Bu da A'nın deməli mənfi sonsuzluq mənfi 1 olan halı üçün aldığı qiymətdir. Görsünüz, hər ikisində eyni qiymət aldı. Deməli, bu ifadənin cavabı mənfi 2 bölünsün A'ya bərabərdir. Baxaq. 79-da doğru cavab olur C variantı. Hashtag da bu şəkildir. Hashtag 1-ə baxaq. Hashtag 1-də deyir ki, nisbəti 25 böl 9 olan 2 müsbət ədədin ədəd ortasından, həndəsinin ortasından nisbətini tapın. Deyək ki, ədədlərdən biri x-dir, biri y-dir. Bunların nisbəti nədir deyir? 25 böl 9-dur. Onda biz bir dənə k mütənasib bir əmsal seçsək. X olar 25k, y-də olar 9k. İndi bunların ədədi ortasının, ədədi orta nədir? Rəqəmləri cəmini, ədədlərin rəqəmləri cəmini bölürük sayına. 2 nə ədədimiz var, 2-yə böldük. Bölürük həndəsi ortasına. Həndəsi orada necə tapılır? Bu ədədlərin hasilinin sayı qədər dərəciyə. Yəni, burada 2 nə ədəd olduğuna görə 2-ci dərəcədən kök yazdıq. 2-ci dərəcədən də kök yazılmır. Yəni, deyək ki, 3 dənə ədəd versəydik, burada 3-cü dərəcədən kök yazasıydıq. 2-ci dərəcədən olduğuna görə elə bizdə kök altında yazdıq 25k vurulsun 9k. Surətdə 25k üstə gəl 9k eləyir. Deməli 34k, 34k-nı da 2-yə böldükdə 17k. Məxrəzdə isə kök nə çıxır? 25-dən çıxır 5, 9-dan çıxır 3, k kvadratından da çıxır k. K kvadratı k vur k elə k kvadrat edir. Ondan da k çıxır kök. Bərabərdir. K-lar ixtisar gedir. Cavab qalır 17 bölünsün 15-ə. Baxaq. Doğru cavab deməli. Hashtag 1-də olur A variantı. Daha sonra baxaq. Hashtag 2-yə. Hashtag 2-də belə bir misal verib ki, A, B bərabərdir 1. B, C bərabərdir 1 bölünsün kök altında 17 çıx 4. AC də bərabərdir 1 bölünsün kök altında 17 plus 4. Olarsa A çıx B-ni tapın deyir. Əvvəlcə BC ilə AC-ni gəlin bir-birinə vuraq. Onda nə alırıq? A, B, C-ni də C-yə vuranda C kvadratı bərabərdir. Əgər sol tərəflər bir-birinə vurursa, sağ tərəflər də bir-birinə vururuq. 1 bölünsün, 1-i 1-ə vuranda 1, sürətləri vurduq. Məxrəzləri də bir-birinə vuranda kök altında 17 çıx 4, kök altında 17 plus 4. Sonra, indi baxaq. Buradan nəyə bərabərdir bu? Kök altında 17-ni kök altında 17-yə vuranda kök altında 17, 4-də 4-ə vuranda 16. 17 çıx 16 nə verir bizə? 1. Məxrəzlə 1, sürətlə 1. 1-i 1-ə böləndə cavab olur 1. Tapdıq ki, ABC-nin kvadratı 1-ə bərabərdir. Bizə də ifadədə AB-nin hasilinin 1 olduğunu deyir. Burada AB hasilinin yerinə 1 qoysaq, nə olar? C kvadratı bərabərdir 1. Buradan C də bərabərdir plus minus 1-ə. Sadəcə bizə ABC müsbət ədədlər dediyinə görə müsbət 1 götürdük. C deməli oldu müsbət 1. C-nin qiymətini tapdıqsa, gəlib burada yerinə qoyuruq, A-nın və B-nin qiymətlərini tapırıq. C 1-dirsə, B vur 1, deməli, elə B deməkdir. B bərabərdir, elə 1 bölünsün, kök altında 17 çıx 4. A da bərabərdir, C 1-də, elə 1 bölünsün, kök altında 17 plus 4-də. İndi buradan A çıx B fərqini tapırıq. A çıx B nəyə bərabərdir? 1 bölünsün kök altında 17 plus 4 çıxılsın. 1 bölünsün kök altında 17 minus 4-ə. Buradan da bərabərdir. Ortaq məxrəzə gətiririk. Ortaq məxrəz hər ikisinin hasili. Kök altında 17 plus 4, kök altında 17 minus 4. Sürətdə olur kök altında 17 minus 4.
çıxılsın. Kökətdə 17 mənfi plusa təsir edir, olur 44. Bərabərdir. Məxrəc 1 verdi. Sürətdə kökətdə 17-dən çıxanda 0. Cavab qalır mənfi 8. Doğru cavab olur deməli mənfi 8-ə. Baxın bu şəkildə. Baxaq görək hansı varianta uyğun gəlir. 82-də doğru cavab oldu deməli D variantı. 83-də bu şəkildə həll olunur. 84-də baxaq. 84-də belə bir misal verib ki, M-in qiyməti kökətdə 4-cü dərəcədən 6 plus kökətdə 4-cü dərəcədən 216. N-in də qiyməti kökətdə 20 çıxılsın, 7 kökətdə 6. Ədədlər üçün M kvadratı plus N kvadrat ifadəsinin qiymətini tap. M kvadratı plus N-in kvadratı. M-in kvadratı, M-in yerinə qiymətini qoyuruq. Kökətdə 4-cü dərəcədən 6 plus kökətdə 4-cü dərəcədən 216-nın kvadratı. Üstəgəl, N-in də qiymətini qoyuruq yerinə. Çıxılsın, 7 kökətdə 6-nın kvadratı. Bərabərdir. İndi baxırıq. Birincinin kvadrata yüksəldi. Kökətdə 4-cü dərəcədən 6-nın kvadratı nə olur? Kökətdə 6 qalır. Yəni ki, bundan bu ixtisar gedir. Burada bir dənə 2 qalır. Deməli, oldu. Kökətdə 6. Plus, birinci ilə ikinci hadisənin iki misli. 2 vurulsun, bir kökün altında yaza bilərik, eyni dərəcədən də. 6 vurulsun, 216. Üstə gələk, ikincinin kvadratı. İkincinin kvadratı da kökətdə 216-dır. Üstə gələk, burada baxırıq ki, deməli, nədir? Cüt dərəcədəndir, modulda çıxardırıq. 20 çıxılsın, 7 kökətdə 6. Kvadratlar getdi və modulda çıxdı. Bərabərdir. İndi baxırıq. Kökətdə 6. Plus. 216, 6-nın kubu deməkdir. 6-nın kubunu da 6-ya vuranda 6 vurulsun 216 ilə 6 üstü 4 deməkdir. 4 ilə də bu 4 gedəndə buradan kökünə çıxır 6. Buradan kök 6 çıxdı. 6-nı da 2-yə vuranda nə olur? 12. Plus kökətdə 216. Burada baxırıq ki, 7-ni kvadrata yüksəldib kökün altına salsaq 49 eləyir. 49-u 6-ya vuranda, deməli, 49-u 6-ya vurduqda 54, 5, 29, 294. 20-ni kökün altına salsaq, kökətdə 400. Kökətdə 400 çıxılsın, kökətdə 294 deməkdir bu. Necə ədəddir bu? 400-294-dən böyük olduğuna görə müsbət ədəddir elə bu. Deməli, olduğu şəkildə çıxır moduldan. 20 çıxılsın, 7 kökətdə 6 bərabərdir. İndi 216-dan kök çıxardaq. Nə eləyir? Kökətdə 6 plus 12-nin üstünə 20 gələndə eləyir 32. Plus 216-dan nə çıxır? 216 36 vur 6 kimi yazsaq, 36-dan da kök 6 çıxır. Kökətdə 6 kökətdə 6 çıxır. 7 kökətdə 6. Kökətdə 6-nın üstü 6 kökətdə 6 gələndə 7 kökətdə 6 eləyir. Ona da 7 kökətdə 6 çıxanda eləyir bunlar 0 getdi. Və cavab qaldı 32. Baxın bu şəkildə doğru cavab olur 32. Baxaq görək hansı varianta uyğun gəlir. 84-də deməli doğru cavab olur B variantı. 85-ə baxaq. Baxırıq 85-ə. 85-də belə bir ifadə verib. 3 kökətdə x kvadratı çıx 2ax plus a kvadratı çıxılsın modulda 4x çıx 4a çıxılsın 15. Daha sonra üstə gəl kökətdə x çıx 4 çıx a-nın deməli kvadratı. Bu şəkildə belə bir ifadə verib və bu ifadənin qiymətini soruşur. İndi bu ifadəni əvvəlcə sadələşdirək. 3 kökətdə x çıx a-nın kvadratı. Bu müxtəsər vurma üsuluna görə belə bağlaya bilərik. Çıxılsın modulda 4x çıx 4a çıx 15. Buradan isə nə olur? Kökün altı müsbətdir də. Ona görə elə o özü çıxır. Kvadratda kök gedir, 4 çıxar qalır. Bərabərdir. İndi biz 3, bunu kvadratla kökə ataq, modulda çıxır x çıx a,
Çıxılsın modulda 4x çıx 4a çıx 15. Daha sonra plus x çıx 4 çıx a. İndi modulda x çıx a'dan nə çıxarda bilər? Biz x çıxa bilmirik, müsbətdir yoxsa mənfidir. Bunu da bilmək üçün, baxın, kökün altında belə bir ifadə vermişdi bizə. X çıx 4 çıx a. X çıx 4 çıx a. Deməli, bu ifadə müsbətdir ki, bunu kökün altında verə bilibdir. Yəni, kökün altında ədəd həmişə müsbət olmalıdır. Deməli, x çıx 4 çıx a ifadəsi 0-dan böyük bərabərdir. Onda buradan x çıx a ifadəsi nədir? 4-dən böyük bərabərdir. Yəni, gətirir. Deməli, x çıx a ifadəsi 4-dən böyük bərabərdir. Bunu bildiysəm, deməli, bu x çıx a müsbətdir. Elə çıxır. 3 vurulsun, x çıx a özü çıxdı. Çıxılsın. İndi burada baxırıq. Burada 4-ü mürtəzə xaricindən çıxartacaq. Mürtəzə içərisində x çıx a qalacaq. X çıx a da 4-dən böyük bərabərdirsə, ən azından 4 olsa, 4-4-də vuranda 16, 16-dan da 15 çıxanda 1 müsbət qiymətdir. 4-dən böyük olanda 100% müsbət olur. Ona görə də nə olur? Elə ifadə özü çıxır kökdən. Nüranislər qarışmasın. Bunu izah üçün dedim. Deməli, buradan elə moduldan özü çıxır. Üstə gəl, x çıx, 4 çıx, a. Bərabərdir. Mürtəzəni vurub açsaq, 3x çıxılsın, 3a çıxılsın. Mürtəzəni açsaq, qarşıda mənfi olduğuna görə işarələr dəyişir, çıxır. Üstə gəl, 15, üstə gəl, x çıx, 4 çıx, a. Bərabərdir. Daha sonra 3x, x-lara baxaq. Baxın, buralardadır. 3x çıx, 4x, el yerinə mənfi x, mənfi x-ün üstə x gələndə 0. Bunlar getdi. Mənfi 3A'dan 4A üstünə gələndə eləyir A. A'dan da A'nın çıxanda bunlar da getdi. Yerdə nə qaldı? 15 çıx 4. Doğru cavab deməli olur 11. Baxaq görək hansı varianta uyğun gəlir. Deməli, 85-də doğru cavab olur A varianta. Baxaq indi 86-ya. 86-da belə bir misal verib. A bərabərdir 2 bölünsün kök altında 13 çıx kök altında 12. B də bərabərdir kök altında 13 böl 4. Üstə gəl kök altında 3 böl 2. Olarsa A-nı B-nə ifadə eləndir. Əvvəlcə A-nı məxrəcin qoşmasına vurmaqla məxrəci ilə sənaqdan azad edək. Kök altında 13 çıx kök altında 12 vurulsun kök altında 13 plus kök altında 12. Sürəti də vururuq məxrəzin qoşmasına. Aha, məxrəz nə verir bizə? 1 verdi. 13 çıx 12, 1. Sürətdə nə qaldı? 2 kök altında 13 plus kök altında 12. İndi B-nin məxrəz, ortaq məxrəzə gətirək. Ortaq məxrəz nədir? B-yə 4. Qalır sürətdə kök altında 13 plus 2 kök altında 3. Aha, belə. A-nı da bu şəkildə yazsaq. 2, kök altında 13. 12-ni necə yaza bilərik? Kök altında 4 vur 3 kimi yaza bilərik. Kök altında 4-dən bizə 2 çıxır kök. Olur 2 kök altında 3. İndi baxaq. Görək, məxrəci necə yaza bilərik? Məxrəci də B-ni, daha doğrusu B-ni yazsaq. 2 kök altında 13 plus... Biz nəyinə ilə ifadə eləməliyik? A-nı B ilə ifadə eləməliyik elə. A-nı B ilə ifadə edin. Aha, A-nı B ilə ifadə eləməliyik. Onda elə belə yazaq. 2 kök altında 3 bölünsün. 8 yazsaq. Dəyişən heç bir şey olmur da B üçün. Bundan bıxca gəndə yenə B-nin qiyməti eyni qalır. Görsünüz, indi surət nədir? Surət A-dır da. A böl 8. B-nin A-nın ifadəsini yazdıq. Buradan A nəyə bərabərdir? 8 B-yə. Bu da deməli olur A-nın B ilə ifadəsi. Baxaq, indi doğru cavab görək. Hansı variantda? A bərabərdir 8 B. Doğru cavab 86-da olur D bəndi. Daha sonra 87-yə baxaq. 87-də belə bir misal verib ki, kök altında 3-cü dərəcədən 2 plus kök altında 5... Üstə gəl, kök altında 3-cü dərəcədən 2 minus kök altında 5 ifadəsinin qiymətini tapın. Buna bir T desək, T kubu nəyə bərabərdir? Bu ifadənin kubuna da. Bu ifadənin də kubu necə olur? Açılışı.
A kubu, birincinin kubu, birinci budur da. Bunun kubu eləyir elə özü. 2 plus kökətdə 5. Elədi bu şəkildə. Daha sonra üstə gəl, bir üstə gəl, 3 kökətdə 3-cü dərəcədən. Birincinin kvadratı vurulsun ikinciyə. Birincinin kvadratı 2 plus kökətdə 5-in kvadratı vurulsun ikinciyə. Daha sonra üstə gəl, 3 kökətdə 3-cü dərəcədən. Birinci vurulsun ikincinin kvadratı. Üstə gəl, ikincinin kubu. İkinci də budur da, bunun kubu. Bunun kubu 2 çıx, kökətdə 5 deyil. Tək rəzin olduğuna görə özü çıxır. İndi baxırıq. Bərabərdir. 2 plus kökətdə 5. Gəlin, bu kökətdə 5 ilə kökətdə 5-i çıxaq, 0 versin. 2 üstə 2 gəlində 4. Bunu yazıq elə, sadələşdirib. Bu 2 üstünə, bu 2-də gələndə 4. Bunu yazdıq. İndi baxırıq. 3 üstə gəl. 3 kökətdə 3-cü dərəcədən. Bu 2 plus kökətdə 5-in kvadratını 2 dənə ayrı-ayrı 2 plus kökətdə 5-in hasili şəklində yazsaq, 2 plus kökətdə 5 vurulsun 2 plus kökətdə 5. O 2 plus kökətdə 5-in birini də 2 minus kökətdə 5 ilə qruplaşdırsaq, A çıx B, A plus B kimi yazsaq, kökün altında nə olacaq? 2 plus kökətdə 5, A çıx B də, A kvadrat çıx B kvadratın da qiyməti 2-ni 2-yə vuranda 4 çıxılsın. Kökətdə 5, kökətdə 5-ə vuranda 5. 4 çıx 5, mənfi 1-dir. O mənfini də tək dərəcədən də qabağa ata bilərik ilə bura ataq. Bu olsun mənfi. Üstə gəl, indi 3, indi 2 çıx kökətdə 5-in kvadratıdır da bir dənəsini götürək 2 plus kökətdə 5 ilə qruplaşdıraq. Bir dənəsi də qalsın kökün altında. Onda yenə bu tərəf nə verəcək? 2 plus kökətdə 5 vurulsun, 2 minus kökətdə 5-i A kvadrat çıx, B kvadrat yazsaq, mənfi 1 verəcək. O mənfini də yenə də ataq qabağa. Olsun burada mənfi. Bərabərdir. Bərabərdir. İndi nə yaza bilərik? Baxaq. Burada da 4 çıxılsın. 3-ü mötəzə xaricinə çıxartsaq. Mötəzə içərisində qalar. Kökətdə 3-ün üzərindən 2 plus kökətdə 5. Üstə gəl. Kökətdə 3-ün üzərindən 2 minus kökətdə 5. Bu ifadədə nədir elə? Buna diqqətlə baxsaq, görərik ki, bizim elə T dediyimiz ifadədir. Onu da yazarıq ki, bərabərdir 4 minus 3 T. Biz də, deməli, nə aldıq buradan? T kubu nəyə bərabər oldu? 4 minus 3 T-yə bərabər oldu. Buradan T kubu plus 3 T minus 4 yazsaq, bunu indi köklərini tapmaq üçün nə etməliyik? Vuruqlara ayırmalıyıq. Vuruqlara ayırmaq üçün yazırıq T kubu 4-ü yazsaq çıx 1, 1 də çıx 3 kimi. Mənfi 1 çıx 3 elə mənfi 4 eləyir. Onda vuruqlara ayırsaq nə olur? T kubu çıx 1-ə yazsaq T çıx 1, T kvadratı plus, deməli T plus 1 kimi müxtəsər vurma sütuna görə yazdıq. Üstə gəl, buradan da mötəzi xaricinə çıxatsaq 3-ü qalır, T çıx 1, bərabərdir 0-a. Buradan indi T çıx 1-lər ortaqdır. Yerdə nə qalır? T kvadratı plus T plus 1 plus bu 3, bərabərdir 0-a. Onda alırıq T çıx 1, T kvadratı plus T plus 4, bərabərdir 0. İndi hasilə nə vaxt 0 olur? Vuruqlardan biri 0 olduqda. Ya T çıx 1 bərabərdir 0-a, ya da T kvadratı plus T plus 4 bərabərdir 0-a. T çıx 1 bərabər olsa 0-a, T nəyə bərabərdir? 1-ə. Burada isə T-nin kökü tapmaq üçün diskriminant eləməliyik. Diskriminant da 1 çıx 16 mənfi qiymət aldı. Daha doğrusu, mənfi qiymət aldı. Onda deməli, bizə o lazım deyil. Tapırıq ki, T-nin qiyməti nədir? 1-ə bərabərdir. Biz də T-yə, bizə verilmiş ifadəni T ilə əvəz eləmişdik. Deməli, bizə verilən ifadənin cavabı ilə 1-ə bərabərdir. Baxırıq, 87-də deməli, doğru cavab olur C variantı. Baxaq, indi 88-ə. Baxıraq 88-ə. Deyir, M və N natural ədədləri üçün M böyükdür, N şərti veribdir. Və bir də verib ki, M plus N-in üstü 2-də 1 bərabərdir. Kökətdə 13
vurulsun, m çıxılsın, n üstü mənfi 2-də 1. Olarsa m kvadratı plus n kvadratının qiymətini soruşur. M plus n üstü 2-də 1-i yaza bilərik. M kök altında m plus n bərabərdir. Kök altında 13. Bunun üstü mənfi 2-də 1 olduğuna görə məxrəcə salıb yazırıq. M çıxın. Buradan tənasüb yolu ilə vursaq, alınır m plus n. Bir kökün altında yaza bilərim hasıl olduğuna görə. M minus n. O da bərabərdir nəyə? Kök altında 13-ə. Buradan kök altında m kvadratı çıx, n kvadratı bərabərdir. A çıx b, a plus b düsturuna görə, müxtəsər maçına görə a kvadratı çıx b kvadratı yazdım. Kök altında 13-ə. Bizə nə veribdir? M n-dən böyükdür. M n-dən böyükdürsə, bunda 6 müsbətdir. Elə m kvadratı çıx, n kvadratı hər tərəfdən kökü açsam, bərabərdir nəyə? 13-ə. M çıx, n kvadratı çıx, n kvadratını müxtəsər vurma düsturuna görə m çıx n, m plus n yazsam, bərabərdir 13-ə. Axı bizə misalın şərtində deyir ki, m ilə n natural ədəddir. 13 necə ədəddir? Sadə ədəddir. Hansı natural, deməli, 13 sadə ədəddirsə, 13-ü biz necə ala bilərik? 1 ilə 13-ün hasilindən ala bilərik. Deməli, ya m çıx n 13-dür, ya da 1-dir. Deyək ki, m çıx n 1-ə bərabərdir, m plus n də 13-ə bərabərdir. Buradan indi m ilə n-in qiymətini tapmalıyıq. Tərəf-tərəfə toplasaq, 2m bərabərdir 14-ə, m də bərabərdir 7-yə. Qətrib ifadələrdən birinin yerinə qoyub, n-in də qiymətini tapırıq ki, n də 6-ya bərabərdir. İndi biz m ilə n-in qiymətini tapdıq. Bizdən m kvadratı plus n kvadratını istəyir. M kvadratı 49 plus n kvadratı 36. Bu da bərabərdir 85-ə. Doğru cavab deməli olur. 85. Baxın, bu şəkildə yazdıq. Baxaq, deməli, 88-də doğru cavab oldu D variantı. 89-a baxaq. Baxaq, 89-da belə bir ifadə veribdir bizə. Deməli, kök altında x plus 4, kök altında x minus 4. Üstə gəlinsin, kök altında x minus 4, kök altında x minus 4. Vurulsun, kök altında x minus 8. Məxrəcə isə verib 4, kök altında x kvadratı çıx 12, x plus 32. Bərabərdir, bərabərdir. İndi deməli, surəti necə yaza bilərik? Baxaq, mötəzə içərisindəki ifadəyə. Bunu, kökün altındakı ifadəni biz, kök altında x minus 4, üstə gəl 2-nin kvadratı kimi yaza bilərik. Bunu açsaq, müxtəsər olmasına görə. Görəsiniz ki, həqiqədə bu verib. Gəlin yoxlayaq. Birincinin kvadratı, a kvadratı eləyəcək x minus 4. Birinci ilə ikinci hasili 4x minus 4. Üstə gəl ikinci kvadratı 4. Bununla bu gedəndə yerdə nə qalır? X plus 4. Kökətdə x minus 4. Həqiqətən də baxın, həmin ifadə qalıbdır. Onun yerdə deməli, bu şəkildə yaza bilərik bunu. Bunu bu şəkildə yazdıq. İndi İkinci də bunun nə idi? Çıxmasıdır. Çıxması da yazırıq ki, kök altında x minus 4 çıx 2-nin kvadratı. Vurulsun, kök altında x minus 8. Məxrəc 4 kök altında. Deməli, x kvadratı çıx 12 x plus 32. Bunu sonra vuruqlara ayırıb yazacaq. Bərabərdir. İndi nə edək? Surətdə bu köklə bu kvadrat getdi. Nə qaldı? Kök altında x minus 4 plus 2. Digərində də köklə kvadrat getdi. Qaldı plus x minus 4 çıx 2. Vurulsun burada x minus 8. Məxrəcdə də 4. Gəlin bunu da vuruqlara ayıraq. X kvadrat çıx 12 x plus 32. Diskriminant üsulu ilə ayıra bilərik. Bərabərdir 0-a. Diskriminant bərabərdir. D1 ilə gedək. 12-nin yarısı 36 çıx, 32 eləyir 4. X1 bərabərdir. Deməli, 6 bölü 2 olmayacaq. D1 ilə getmişik. 6 plus diskriminantdan 2 çıxır, eləyir 8. X2 nəyə bərabərdir? 6 minus 2, 4. Onda olur x çıx 8, x plus, daha doğrusu x çıx 4. Baxın bu şəkildə. Deməli, ayırdıq, yazırıq.
x çıx 8. Bunu hasıl olduğuna göre ayrı-ayrı köklər şəklində yaza bilərik. Ayrı-ayrı köklər şəklində yazanda x çıx 8, bu da x çıx 8. İxtisar getdi. İndi sürətdə nə qaldı? Məxrəzdə qaldı 4, kökətdə x minus 4. Baxa ki, sürətdə nə qaldı? 2 kökətdə x minus 4, 2-lərdə getdi 0. Aha, x minus 4-lər ixtisar getdi, 4-lə də 2 ixtisar getdi, məxrəzdə bir dənə 2 qaldı. Doğru cavab oldu deməli, 2-də 1, baxın bu şəkildə. Doğru cavab oldu 2-də 1. Baxaq görək hansı varianta uyğun gəlir. 89-da doğru cavab olur C variantı. Baxaq indi 90-a. 90-da deyir ki, x 1-dən böyük bərabərdir şərti veribdir. Belə bir misal verib deməli. 2 plus modulda 2 çıx 3-ün x-in kvadratı. Məxrəzdə 3x çıx 2. Daha sonra vurulsun, kökətdə 9 çıxılsın, 12 x üstü mənfi 1 verib, məxrəcə salaq da x üstü mənfi 1-i bilirsiniz ki, üstü mənfi olduqda məxrəcə salmaq olur. Bunu da məxrəcə salaq, x üstü mənfi 2 verib, saldıq məxrəcə, oldu x kvadratı. İndi baxaq, x nədir? 1-dən böyük bərabərdir. X 1-dən böyük bərabər olduğu üçün burada modulun içərisi nədir? Mənfi olacaq. Ona görə də nə edirik? Yerlərin dəyişib, çıxardırıq ya da qarşıya mənfi atırıq. Olur 3x kvadratı çıx 2. Məxrəz 3x çıx 2 olduğu kimi qaldı. İndi bu tərəfdə kökünün altına ortaq məxrəzi gətirəm. X kvadratı sürətdə nə qalır? 9x kvadratı çıx 12x plus 4 bərabərdir. İndi burada 2 ilə 2 ixtisar getdi. Sürətdə qaldı 3x kvadratı. Məxrəzdə qaldı 3x çıx 2. Bu tərəfdə sürəti yazsaq, məxrəz olduğu kimi qalsın. Sürəti yazsaq ki, 3x çıxılsın 2-nin kvadratı kimi. Müxtəsər bu maçına görə bağladıq. Açanda elə həmin ifadə verir. Bərabərdir. Yenə də bu tərəf olduğu kimi qaldı. İndi bu tərəfdən kvadratları atırıq. Sürətdə qalır modulda 2x çıx 2, məxrəzdə qalır modulda x. X nə idi? 1-dən böyük bərabər idi. X 1-dən böyük bərabərdirsə, bu tərəf olduğu kimi saxlayaq. X 1-dən böyük bərabərdirsə, 3-ü 1-dən böyük bir ədədə vurduqda, 2-ni çıxdıqda müsbət cavab olur. Sürət müsbət, məxrəzdə x müsbət. X qan, x kvadratın 1 ixtisar gedir. 3x çıx 2 ilə ixtisar gedir və cavab qalır 3x. Baxın bu şəkildə. Baxaq görək hansı varianta uyğun gəlir. Doğru cavab olur. Deməli 90-da D variantı. 91-ə baxaq. 91-də belə bir misal verib. Sürətdə verib kökətdə x plus 1. Məxrəzdə verib x kökətdə x plus x plus kökətdə x. Bölünsün, 1 bölünsün, x kvadratı çıx kökətdə x bərabərdir. İfadəsini sadələşdirin. İndi sürət olduğu kimi saxlayaq. Məxrəzdən kökətdə x-i mötəzi xaricdən çıxarda bilərik. Ona mötəzi içində nə qalır? X plus kökətdə x plus 1 qaldı. Bölməni vurma ilə əvəz edirik. Digər kəsrin sürət və məxrəzinin yerini dəyişirik. Məxrəzdə 1-dir, onu da yazmayaq məxrəzdə. Yazmağa ehtiyac yoxdur. Sürətdən burada nə qaldı elə? X kvadratı çıx kökətdə x. Yazdıq bu şəkildə. İndi x kvadratı çıx kökətdə x-ın bu tərəfi gəlin hələ ki yenə olduğu kimi saxlayaq. Kökətdə x plus 1. Məxrəzdə də qalır kökətdə x. Burada qaldı x plus kökətdə x plus 1. Vurulsun. Buradan kökətdə x-ı mötəzə xaricinə çıxartsa, mötəzə içərisində nə qalar? X kvadratından kökətdə x-ı çıxartdıqda mötəzə içərisində qalır. Deməli, x üstündə 2-dən elə bir ki, 2-də 1-i çıxırıq da. Nə qalır? 2-dən 3. Çıxılsın 1. Bu da elə x kökətdə x deməkdir. Belə yazaq elə. X kökətdə x. Çıx 1. İndi x-lar ixtisar getdi.
Baxırıq indi. Başqa nə edə bilərik? X, kökətdə X çıx 1. İndi burada nə qaldı? Bərabərdir. Qaldı misalımızda. Sürətdə kökətdə X plus 1, məxrəzdə X plus kökətdə X plus 1. İndi burada, bayaq da dediyimiz kimi, burada X kökətdə X nədir? X üstü 2-də 3 deməkdir. X üstü 2-də 3 də kökətdə X-ın kubu deməkdir. Çıx 1. Burada indi, bu da 1-in kubudur da. A kubu çıx B kubu kimi açsaq, nə qalar? Bu tərəfi yenə olduğu kimi qalır. Məxrəzdə x plus kökətdə x plus 1. Bu tərəfi yazsaq kökətdə x minus 1. A kubu çıx B kubu kimi açıram. Burada da qalır x plus kökətdə x plus 1. Bundan da bu ixtisar getdi və ifadəmiz qaldı. Kökətdə x plus 1 vurulsun kökətdə x minus 1. Bunu da a plus b, a minus b kimi açsaq a kvadrat A kvadratı çıx, B kvadratı eləyir. Kökətdə X-in kvadratı X, 1-in də kvadratı çıx, 1. Doğru cavab olur, X çıx, 1. Baxın bu şəkildə. Baxaq görək, hansı varianta uyğun gəlir? X çıx, 1, 91-də olur cavab B variantı. İndi baxaq, 92. 92-də A-nın qiymətini verib ki, kökətdə 7 plus kökətdə 2-dir. B-nin qiymətini verib ki, kökətdə 7 minus kökətdə 2-dir. A kvadratı plus B kvadratını soruşur. Bu da A kvadratı plus B kvadratını müxtəsər vurma düsturuna görə yazıb da yerinə qoya bilərsiniz. Elə A kvadratı plus B kvadratı da kimi də eləyə bilərsiniz. Hər ikisi sadədir. Elə burada yazıb çıx kökətdə 2-nin kvadratı. İndi bunu hesablayaq. Birincinin kvadratı 7 plus. Birinci ilə ikinci əsrinin 2 misli 2 kökətdə 14 plus. İkincinin kvadratı 2-dir. Yenə birincinin kvadratı 7 çıx 2 kökətdə 14 plus ikincinin kvadratı. 2 kökətdə 14-lər gedir. Cavab qalır. 7 plus 2 deməli 9, 11 və 18. Bu şəkildə doğru cavab olur. Deməli 92-də cavab 18. 93-də bu cür həll olunur. 94-də baxaq. 94-də belə bir misal veribdir. Deməli 3 minus 2 kökətdə 2, kökətdə 17 plus 12 kökətdə 2. İfadəsinin qiymətini tapın. Deməli, 3 minus 2 kökətdə 2 olduğu kimi qalır. 17 plus 2 kökətdə 2-ni müxtəsər vurma düsturuna görə 3 plus 2 kökətdə 2-nin kvadratı kimi yaza bilərik. Bunu açsaq müxtəsər vurma düsturuna görə görərsiniz ki, 17 plus 12 kökətdə 2 alınır. Bu da bərabərdir. 3 minus 2 kökətdə 2. Bu da müsbət ədəddir. Kök elə özü çıxır. 2 plus 3 plus deməli 2 kökətdə 2. Bunu da A çıx B, A plus B müxtəsər vurma düsturuna görə yazsa 3, 3-ə 9 çıx. 2 kökətdə 2-ni də 2 kökətdə 2-yə vuranda 8 cavab olur 1. Deməli 94-də doğru cavab 1-ə bərabərdir. 95-də bu cür həll olunur. 96-ya baxaq. 96-da belə bir misal verib, kökətdə 8 böl 4, üstə gəl 12 bölünsün, kökətdə 18, bölünsün, kökətdə 2. İfadəsinin qiymətini hesablayın. Kökətdə 8-i 2 kökətdə 2 kimi yazsaq, 8-i 4 böl 2 kimi yazsaq, 4-dən də 2 çıxır. 2 kökətdə 2 böl 4, plus 12 bölünsün, kökətdə 18-i də yaza bilərik, kökətdə deməli, 9 vur 2 kimi. 9-dan da 3 çıxır. Yazırıq. 3 kökətdə 2. Bölünsün. Kökətdə 2. Bərabərdir. İndi burada 4 ilə 2 ixtisar gedir. Qalır kökətdə 2 bölü 2. Plus 3 ilə də 12 ixtisar gedir. Burada da 4 qalır. 4 bölünsün. Kökətdə 2. Bölünsün. Kökətdə 2. Ortaq vuruq gətirsək. Ortaq vuruq 2 kökətdə 2-dir. Surətdə nə olur? 2 plus deməli 2 evanı kökətdə 2, 2 evanı 8. Vurulsun, bölmədir, vurma ilə əvəz edib bunun tərsini yazırıq. Bərabərdir. Sürətdə nə qaldı? 10. Məxrəcdə 2, kökətdə 2-ni də kökətdə 2-yə vuranda 2 eləyir, 2-ni də 2-yə vuranda 4. Bu da bərabərdir. Deməli, 10-u da 4-ə böləndə 2 tam 10-da 5. Doğru cavab olur, deməli, 2 tam 10-da 5. Baxaq. Aha. Deməli, neçəni elədik? 96-da doğru cavab oldu. 2 tam 10-da 5. 97-də bu cür həll olunur. 98-ə baxaq.
98-də belə bir ifadə verib. Məxrəcdə kökətdə 2, surətdə 4-cü dərəcədən 4 minus 2 kökətdə 3, daha doğrusu. Aha, vurulsun 4-cü dərəcədən 4 plus 2 kökətdə 3. Eyni dərəcədə eyni kökün altında yaza bilərik. Məxrəcdə kökətdə 2, surətdə 4-cü dərəcədən 4 minus 2 kökətdə 3, vurulsun 4 plus 2 kökətdə 3. Bərabərdir. Deməli, sürətdə olur 4-cü dərəcədən 4 minus 2 kökətdə 3-ə vuranda, 4 plus 2 kökətdə 3-ə vuranda 16 çıxılsın. A çıx B, A plus B kimi yazıram. Bərabərdir A kvadrat çıx B kvadratına. 4-ün kvadratı 16 çıx, 2 kökətdə 3-ün kvadratı 12. Məxrəcdə olur kökətdə 2. Bərabərdir. Sürətdə kökətdə 4-cü dərəcədən 4, məxrəcdə kökətdə 2. Kökətdə 4-cü dərəcədən 4-ü. 4-cü dərəcədən 2-nin kvadratı kimi yazsaq, bununla bu gedir, qalar kökətdə 2 bölünsün kökətdə 2. Bunu da ixtisar edəndə cavab olur 1. Deməli, baxın bu şəkildə. 98 eləyirdi. 98-də deməli, doğru cavab olur 1. 99 da bu cür həll olunur. Baxaq 100-ə. 100-də belə bir misal verib. 6-cı dərəcədən 9 plus 4 kökətdə 5 vurulsun. 3-cü dərəcədən kökətdə 5 çıx 2. Bərabərdir. İndi bunu kökün altını deməli 2 plus kökətdə 5-in kvadratı kimi yaza bilərik. Bunu açsaq 4 plus 5, 9. İkisinin də hasilindən 2 misli 4 kökətdə 5. Aha, bu şəkildə yaza bilərik. Vurulsun 3-cü dərəcədən kökətdə 5 çıx 2. İndi buradan 2 ilə 6 ixtisar gedir. Qalır nə? 3-cü dərəcədən 2 plus kökətdə 5. Hər ikisi eyni dərəcədə. Ona görə bir kökün altında yaza bilərik. Bu da nə olur? Bunların yerini dəyişsə, toplanan yerini dəyişsində cəmi dəyişmir. Dəyişə bilərik. A çıx B, A plus B kimi açsa, kökün altı nə olur? A kvadrat çıx B kvadratı. A-mız kökətdə 5-dir. Kvadratı 5 çıx. B də 2-dir. Kvadratı 4. Bu da bərabərdir cavab 1-ə. Deməli, bu şəkildə yazdıq. 100-cü misalda cavab oldu 1. 101-də bu şəkildə həll olunur. 102-yə baxaq. 102-də x-in qiymətini verib 2 plus kökətdə 5 olarsa, x kvadratı çıx 4, x plus 3. Bu ifadəsinin qiymətini tapın. Bu ifadəni əvvəlcə qruplaşdıraq. Yazsaq ki, 4x-i yazsaq 3x çıx x şəklində. Onda x-i mötəzi xaricinə çıxarsaq, bu ikisini bir qruplaşdıraq, bu ikisini bir. Nə olur? x çıx 3. Burada da mənfini mötəzi xaricinə çıxarsaq, x çıx 3. X çıx 3 ortaqdır. Mötəzi xaricinə çıxardığında digər mötəzi qalır. X çıx 1. X-in qiymətini nə verib? 2 plus kökətdə 5. Yerinə qoyaq. 2 plus kökətdə 5 çıx 3. Burada da 2 plus kökətdə 5 çıx 1. Bərabərdir. Birinci mötərizdə qalır kökətdə 5, 2-dən 3-ü çıxanda mənfi 1. İkinci mötərizdə də kökətdə 5 plus 1. A çıx B, A plus B. Müxtəsər bulma üstünə görə A kvadrat çıx B kvadratı yazsa kökətdə 5-in kvadratı 5, 1-in kvadratı 1. Cavab olur 4. Deməli, baxın bu şəkildə yazdıq. 102-də doğru cavab 4-dür. 103-də bu şəkildə həll olunur. 104-də baxaq. 104-də kökətdə x plus 1 böl kökətdə x 3 olarsa, x plus 1 böl x ifadəsinin qiymətini soruşur. Burada gələn hər tərəfi kvadrata yüksəldək. Onda müxtəsər olma üstünə görə açsaq. Birincinin kvadratı x üstə gəl. Birinci ilə ikinci hasilinin 2 misli. 2 vurulsun kökətdə x plus 1 böl kökətdə x. Daha doğrusu da vurdu. Üstə gəl ikincinin kvadratı. 1 böl kökətdə x-in kvadratı 1 böl x-dir. Bərabər neçəyə? 9-a. Bu 1 ixtisar gedir, qalır. X plus 1 bölü x bərabərdir. 9 çıx 2, cavab olur 7. Bizdən deyilir, x plus 1 bölü x-in qiymətini soruşur. Deməli, 104-də cavab 7-yə bərabərdir. Baxaq indi digər səhifiyə. 105-də bu şəkildə həll olunur. 106-ya baxaq. Bu ifadə ədədinin tam hissəsini tapın deyir. A bərabərdir. Kökətdə 6-cı dərəcədən, deməli, kökətdə 6 üstə gəl, 2 kökətdə 1 çıx, kökətdə 3-ün kvadratını. Əvvəlcə bu ifadəni nəyə sadələşdirək? Qiymətini tapaq görək nə alınır? Kökətdə 6 plus 2. Burada köklə bu gedir. Cüt dərəcənin olduğuna görə modulda çıxdı. Bu da bərabərdir. Kökətdə 6 plus. Kökün içərisi nədir? 1,
Biri kökünü adasasa, kökətdə 1 çıxı, kökətdə 3. Bir də 3-dən kiçik olduğuna görə mənfidir. Nə edirik? Qabağa mənfi atıb çıxardırıq ya da yerlərini dəyişirik. Yerlərini dəyişəndə 2, kökətdə 3, çıx 1 olur. Onu da 2-yə vuranda çıx 2. Bərabərdir. Olur kökətdə 6, daha doğrusu 6-dan 2-ni çıxaq elə 4 plus 2 kökətdə 3. 4 plus 2 kökətdə 3-ü də necə yaza bilərik? Yaza bilərik ki, 1 plus kökətdə 3-ün kvadratı kimi. Onu da bundan da köklə kvadrat gedəndə qalır 1 plus kökətdə 3. Bunun da tam hissəsi 3-dən təxminən çıxır 1 tam onda deyək ki, 1 tam onda 7 zat çıxır. Onun üstə də 1 gələndə təxminən olur 2 tam onda 7. Bunun da tam hissəsi nəyə bərabərdir? 2-yə bərabərdir. 106-da deməli doğru cavab 2-dir. 107-yə baxaq. 107-də belə bir ifadə verib. 14 plus 6 kökətdə 5 bölünsün, 3 çıxılsın, kökətdə 5 üstü mənfi 2 bərabərdir. 14 plus 6 kökətdə 5-i yaza bilərik biz 3 plus kökətdə 5-in kvadratı şəklində. Çünki bunu açanda elə bu ifadə eləyir. Daha sonra bunun üstü mənfi 2-dir. Ne edirik? Sürətə qaldırıb üstünü müsbət eləyirik. 3 çıx kökətdə 5-in üstü 2. İndi bundan da 2 dənədir, bundan da 2 dənədir. Hərəsini biri ilə qruplaşdıraq. Burada indi yazırıq 3 plus kökətdə 5. Burasının 3 minus kökətdə 5. Bir də 3 plus kökətdə 5. Yenə 3 minus kökətdə 5. İkisini bir, ikisini bir qruplaşdırdıq. Bu ikisi A plus B, A minus B şəklində A kvadrat çıx B kvadrat kimi yazırıq. A'nın kvadratı 9, çıx B'nin kvadratı, kökətdə 5'in kvadratı 5. Vurulsun. İndi bu ikisini A kvadratı çıx B kvadratı kimi yazırıq. A'nın kvadratı 9, B'nin kvadratı 5. 95 çıxanda 4 vur 4, bərabərdir 16'ya. Deməli, 107-də doğru cavab 16'ya bərabərdir. 108 də bu cür həll olunur. 109-a baxaq. 109-da belə bir ifadə verib, y bərabərdir mənfi kökətdə 3-cü dərəcədə 5, 3-cü dərəcədən 5 olarsa, y-in kvadratı plus 2a, y üstü 4 minus 2a, y-in kvadratı plus 4a'nın kvadratı, çıxılsın 8a'nın kubu ifadəsinin qiymətini tapın. İndi burada baxırıq. Fikir verin bu iki ifadəyə bir yerdə. Bu kub, A kubu çıx, A kubu plus B kubunun açılışıdır. A'nın yerində burada Y kvadratı durubdur. B'nin yerində 2A durubdur. A kubu plus B kubu necə açılırdı? A plus B, A'nın kvadratı minus AB plus B'nin kvadratı. Görsünüz, eyni ilə o ifadədir. Deməli, onda bunu bağlasaq biz. Nə olacaq? Y kvadratının kubu, A'nın yerində Y kvadratı durur axı. Plus, B'nin yerində nə durur burada? 2A. 2A'nın kubu. Minus 8A'nın kubu. Bərabərdir. Y kvadratının kubu. Bunu açmaq üçün 2-ni 3-ə vururuq. Olur, Y üstü 6. Plus, 2'nin kubu 8, A'nın da kubu A kubu. Minus 8 A kubu. 8 A kubundan 8 A kubunu çıxanda eləyir 0. Qalır nə? Y üstü 6. Bizə də Y-i nə veribdir? Y-i veribdir, deməli, mənfi kökətdə 3-cü dərəcədən 5 verib. Gətirib yerinə qoyuruq. Y-in yerinə mənfi kökətdə 3-cü dərəcədən 5 üstü 6 bərabərdir. Mənfinin üstü cüt dərəcədə mənfi getdi. Qalır nə? 6 ilə də 3-ü ixtisar eləsək, qalır 5-in kvadratı. Bu da bərabərdir 25-ə. Doğru cavab deməli olur 25. Baxın bu şəkildə. Yazırıq. 109 eləyirik. 109-da doğru cavab olur 25. 110 da bu şəkildə həll olunur. Baxın indi 111-ə. 111-də belə bir ifadə veribdir. A 2-dən böyükdür. Onda A kvadratı bölünsün 2 çıx A.
Vurulsun kök hatta 1 bölü üstəgəl 4 1 çıx A məxrəcədə A kubu ifadəsini sadələşdirim. Əvvəlcə bu ifadəni buranı olduğu kimi saxlayaq. A kvadrat bölü 2 çıxar. Kök 6 ifadəni ortaq məxrəcə gətirək. Ortaq məxrəc A ilə A kubunun ortaq məxrəc A kubudur. A kubunu A'ya böləndə tamamlayıcı var. Burada A kvadrat olur. A kvadratını da 1'e böləndə A kvadrat alınır. Plus digər tərəf olduğu kimi qalır. Mürtəzəni açıb yazıram. Bərabərdir. A kvadratı bölünsün 2 çıx A. Burada da olur. A'nın kubu. Surətdə də olur. Baxın, A kvadratı çıx 4A plus 4. Hansı müxtəsər vurma cüzdünün açılışıdır? A minus 2'nin kvadratının açılışıdır. İndi davam edirik. Bərabərdir. A kvadratı bölünsün 2 çıx A olduğu kimi qalır. Surətdə A çıx 2'nin kvadratından kök çıxardanda çıxır modulda A çıx 2. Məxrəcdə A kubundan nə çıxır? Bir dənə A kvadratını çıxardırıq modulda A kimi. Kök hatta A qalır kökün altında. Çünki A kubudur da. A kvadratından bir dənə A çıxır. Lakin bir dənə A kökün içində qalır. Bərabərdir. Yenə A kvadratı bölü 2 çıxa olduğu kimi qaldı. Vurulsun. İndi A'ya bizə şərt qoymuşdu. Nə şərti qoymuşdu? Qoymuşdu ki, A 2-dən böyükdür. A 2-dən böyükdürsə əgər, onda surət nə olur? A çıx 2 nə olur? Müsbət qiymət alır. Müsbət qiymət alırsa, moduldan elə özü çıxır. Məxrəzə də A 2-dən böyükdürsə, A müsbətdir deməli. Yenə özü çıxır. Kök hatta A qalır burada da. İndi, burada 2 çıx A'dır. Burada A çıx 2-dir. 2 çıx A'nın yerlərini dəyişsək, mənfini açsaq qabağa, olacaq məxrəzdə A çıx 2. Vurulsun A çıx 2. Məxrəzdə də A kök hatta A. İndi ixtisarlərə baxaq. A çıx 2 ilə A çıx 2 ixtisar getdi. A ilə kvadratın 1 ixtisar getdi. Kök hatta A ilə də A ixtisar gedir. Nə qalır? Mənfi kök hatta A. Məsələn. Baxın, bu şəkildə doğru cavab oldu. Mənfi kök hatta A. 111-də doğru cavab mənfi kök hatta A. 112 də bu şəkildə həll olunur. 113-ə baxaq. 113-də belə bir ifadə verib. Kök hatta 13 çıx A bərabərdir 8 minus kök hatta 6 plus A olarsa, kök hatta 13 minus A vurulsun 6 plus A ifadəsinin qiymətini tapın deyir. İndi baxaq. Əvvəlcə burada biraz sadələşdirmə aparaq. Kök hatta 13 minus A. Kök hatta 6 plus A'nı keçirdik bərabərliyin sol tərəfinə. Mənfidir keçəndə müsbət olur. Üstəgəl 6 plus A. Bərabərdir 8. İndi buradan hər tərəfi kvadrata yüksəldik. Kvadrata yüksəldikdə, baxın, buranı da kvadrata yüksəldirik, buranı da kvadrata yüksəldirik. Hər iki tərəfi kvadrata yüksəldirik. Və A plus B'nin kvadratı kimi açaq. Birincinin kvadratı. 13 minus A'nın kvadratı eləyir 13 minus A. Üstəgəl, birinci ilə ikinci hasilinin 2 misli. 2 kök hatta. 13 minus A, 1 kökün hatta yaza bilərəm. 6 plus A. Üstəgəl, ikincinin kvadratı. İkinci də 6 plus A'dır kvadratı. Bərabərdir 64. İndi buradan A ilə A çıxanda 0 getdi. 13-ün üstündə 6 gəndə eləyir 19 plus 2 kök hatta. 13 minus A, 6 plus A bərabərdir 64-də. Buradan indi 2 kök hatta 13 minus A, 6 plus A nəyə bərabərdir? 64 çıx 19-a. 64-dən 19-u çıxırıq. 64-dən 19 çıxanda qalır 5, 45. 45. İndi buradan da kök hatta 13 minus A, 6 plus A nəyə bərabərdir bəs? 45 bölünsün 2-yə. 45-i də 2-yə böləndə 22 tam 10-da 5. Bizdən də elə hansı ifadənin qiymətini istəyir? Baxın, elə bu ifadənin qiymətini istəyirdi. Bunu deməli, bu ifadənin qiyməti 22 tam 10-da 5-ə bərabərdir.
bu şekilde tapmış olduk. Demeli 113'də doğru cevap 22 tam onda 5'ə bərabərdir. Daha sonra 114 də bu şekilde həll olunur. 115'ə baxaq. 115'də belə bir ifadə verib. Kök altında B minus kök altında 4-cü dərəcədən B bərabərdir 5. B də 0'dan böyük olarsa kök altında 4-cü dərəcədən B vurulsun. Kök altında B plus 5 vurulsun. B plus 25 çıxılsın B'nin kvadratı. İfadəsinin qiymətini tapın. Burada əvvəlcə bizə verilən əvvəlki bərabərlikdə kök altında 4-cü dərəcədən B nəyə bərabərdir? Kök altında B çıx 5-ə bərabərdir. İndi bu asılılığımızı gətirib bizə verilən ifadədə kök altında 4-cü dərəcədən B-nin yerinə qoyuruq. Olur nə? Kök altında B çıx 5 vurulsun. İndi qalanlarının olduğu kimi yazırıq. B plus 25 çıx B kvadrat. Digərlərini olduğu kimi yazdıq. İndi bu ikisini qruplaşdırırıq. A minus B, A plus B kimi. A kvadratı çıx B kvadratı kimi yazırıq. A'nın yerində kök altında B durur. Kök altında B'nin kvadratı B çıxılsın. B'nin yerində 5 durur. 5'in kvadratı 25. İndi digərlərini də olduğu kimi yazdıq. Bərabərdir. İndi bu ikisi üçün həmin qaydanı tətbiq edirik. A çıx B, A plus B kimi, yəni A kvadratı çıx B kvadratı kimi yazırıq. A'nın yerində B durur. B'nin kvadratı eləyir B'nin kvadratı. Çıxılsın 25'in kvadratı eləyir 625. Digərdə olduğu kimi qaldı B kvadratı. B kvadratından B kvadratı çıxanda verdi 0. Cavab qaldı mənfi 625. Həsa, doğru cavab deməli olur. Mənfi 625. Yazırıq 115'də doğru da mənfi 625. 116 da bu şəkildə həll olunur. 117'ye baxaq. 117'də verib ki, n bərabərdir 15 olarsa 4n kvadratı plus 4n plus 120. Məxrəzdə isə kök altında n üstü 4 plus 2n'in kubu plus n'in kvadratı. İfadəsinin qiymətini tapın. İndi surətdə 4'ü mötəzə xaricinə çıxartsaq, mötəzə içərisində qalar n kvadratı plus n plus 30. Məxrəcdə isə kök altında n kvadratını mötəzə xaricinə çıxartsaq, mötəzə içərisində qalar n kvadratı plus 2n plus 1. Bu da bərabərdir. Surət yenə olduğu kimi qalır. Plus n plus 30. Məxrəcdə n kvadratı, bu isə n plus 1'in kvadratının açılışıdır. Surəti n kvadratı plus n plus 30 vuruqlara ayrılmır. Ona görə də elə onu yazmırıq. Yazırıq, olduğu kimi yazırıq. Yəni vuruqlara ayrılmırıq. Çünki vuruqlara ayrılmır n kvadratı plus n plus 30. Məxrəzdə kök nə çıxır? N kvadratından n çıxır. N plus 1'dən də elə n plus 1'in kvadratından da elə n plus 1 çıxdı. İndi vurğulara ayrılmadığına görə sürət elə burada saxlayırıq və n-in yerinə 15 qoyuruq. Yəni kifayətədə sadələşdi. N-in yerinə 15 qoyuruq. N-in yerinə 15 qoyanda 15-in kvadratı 225 plus 15 plus 30. Məxrəzdə isə olur 15 vurulsun. 15 plus 1 16. Bərabərdir. Sürətdə olur 4 vurulsun, 225-in üstünə 15 gələndə eləyir 240, 240-ın üstünə 30 gələndə eləyir 270, məxrəzdə də 15 vurulsun 16. 16 ilə 4 ixtisaq edir, burada 4 qalır. Daha sonra 15 ilə də 270 ilə 15 ixtisaq edir, burada 1 qalır. Burada isə 10, görək, 120-də də 18 qalır. 4 ilə də 18 ixtisaq edir. Burada 2 qalır, burada 9. Bu da bərabərdir. 9-u 2-yə böləndə 4 tam onda 5. Deməli, doğru cavab olur 4 tam onda 5. Baxaq. 117-də doğru cavab 4 tam onda 5. Baxın bu şəkildə. Bu da bu mövzuya aid və bu bölməyə aid sonuncu misal idi. Bu videomuzda bu qədər. Sağ olun.